Sizi and veriram Allah'a. Aranızda məndən başqa bir şəxs varmı ki? Peyğəmbər Qadirxum günü onun haqqında mən kimin mövlasıyamsa Əli də onun mövlasıdır. İlahi Əlini sevənə sev. Ona düşmən olanla düşmən ol. Ona kömək edənə kömək, onu xar edənə xar etdiyə buyurmuş olsun. Dediklərin tamamil haqdır, Əli. Vallahular, hamısı yalnız sənə məxsusdur. Ey bacı kardeşlerim, ham öz yerinde kalsın ve hiç yere dağılmayın. Bilirim hava çok istedi ve hamı narahattı. Lakin peygamberin kamuya diyeceği kelamı var. Bismillahir Rahmanir Rahim. Həmd olsun aləmlərin Rəbbinə. Hamınızı təqvalı olmağa çağırıram. Məndən sonra heç vaxt yolunuzu azmıyasınız deyə sizə bir şey deyimmi? Cemaat! Sizin aranızda çox qiymətli iki əmanət qoyuram. Biri Quran, digəri Əhləbeytdir. Qur'an və Əhləbeyt Qur'an və Əhləbeytdən uzaq düşmək hələk olmaq deməkdir. Allah mənim Mövlamdır. Mən də möminlərin Mövlasıyam. Mən kimin Mövlasıyamsa, bu Əli də onun Mövlasıdır. İlahi, onu seveni sev, ona düşmen olanla düşman ol. İlahi, elini seveni sen de sev, ona düşmen olana sen de düşman ol. Cemaat, hakka mişe elinin yanında, eli de hemşe hakkın tarafındadır. Allahu akbar, Allahu akbar, mübarek olsun eli, mübarek olsun eli. Mübarek olsun Ali. Resul Allah'dan defelerle ki buyuru. Ya Ali, senin mene olan nisbetin Harun'un Musa'ya olan nispeti kimidi? Bir ceferne ki menden sonra hiç var peygamber olmayacak. Senin dediklerine bizim katiyen şüphemiz yoktu. Allah da şahitti ki saydığım bu üstünlükler hiç faziletlerimin minde biri değil. Bundan belə siz başqa bir yol tutub ona can atırsınız. Mən Allah'a bir də peyğəmbərə xatir səbr eləyəcəm.